avtomobil almaq, ev təmir etmək planlarınız varsa, Express Bank'da sizə özəl kampaniya var. Express Bank hər məqsədə uyğun illik 11,5% ilə nağd kredit təklif edir. Kredit məbləği isə 40 min manata dəkdir. Müştərilərimizin yay planlarını, ev təmiri, toy, avtomobil alışı və digər ehtiyaclarını nəzərə alaraq mövsümə sərfəli kredit kampaniyası ilə davam edirik. İndi cəmi 11,5% ilə 40 min azərinədək nağd pul kreditini zaminsiz əldə edə bilərsiniz. Təklifimizin daha bir üstünlüyü ondan ibarətdir ki, digər bankda kredit olan müştərilər onu Express Banka gətirdikləri zaman kredit komissiyası əldə edərək aylıq ödənişlərini azalda bilərlər. Kredit rəsmiləşdirmə müddəti isə 60 aya dəkdir. İşiniz rahat geçsin. Qeyd edək ki, Express Bank ümumilikdə 15 filialı ilə Bakı, Sumqayıt, Gəncə, Bərdə, Mingəçevir, Qusar, Xaçmaz və Şirvan bölgələrində müştərilərin xidmətindədir. Bir çox filialı həm də həftənin şənbə günü fəaliyyət göstərir. Endirimli faizlə nağd krediti bankın filialına yaxınlaşaraq və ya onlayn əldə edə bilərsiniz.